Bakıda təcili tibbi yardım avtomobilinin vurulmasıyla nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Bu barədə Qalanyusun qaynar xəttinə məlumat daxil olub. Hadisə Nərmanov metro stansiyasının yaxınlığında qeydə alınıb. Qaz 3110 markalı avtomobil təcili tibbi yardım maşınını arxadan vurub. Hadisə şahidlərinin sözlərinə görə qəzaya səbəb olan avtomobil vəzifəli şəxsə məxsus olub. Gələdi, gələdi. Bu qaçdı. Bu boynun yolunu...